Eyni zamanda istəyirəm sizin icazənizlə, çox gözəl bir xanım var bugünləri gəlib ki, mövzu da bizim elə sabahki günümüzlə bağlı olacaq. Belə ki, Azərbaycan Avropa Cəmiyyətinin nümayəndəsi İctimai Əlaqələr üzrə menecer Kəmalə xanım İsmayılovanı dəvət etmək istəyirəm və nəzərinizə çatdırmaq istəyirəm ki, Kəmalə xanım, xoş gəlib, səfa gətirmişsiniz. Həmişə siz gələsiniz. Buyurun, əyləşin. Nəzərinizə çatdırmaq istəyirəm ki, Azərbaycan Avropa Cəmiyyəti və Heydər Əliyev Fondunun vitse prezidenti Leyla xanım Əliyevanın təşəbbüsü ilə 2008-ci ildə start verilən Xocalı Ədalət Beynəlxalq Təbliğat Kampaniyası çərçivəsində festival başlayaraq 20 fevralın 27-sindən 25-sindən üzr istəyirəm 27-sinə qədər Qarabağ kino günləri keçiriləcək. Xocalı faciəsi ərəfəsində həmin günləri geri dönüb vətənimizin ağır günlərindən bəhs edən filmlər tamaşaçılara 3 gün ərzində ödənişsiz təqdim olunacaq ki, bax bugün sabah və birisi gün bildiyim qədərli 3 gün ərzində təqdimat olacaq. Bugün Gənc Səslər Qədim Nəğmə adlı film göstəriləcək. Amerikalı tanınmış muğam ifaçısı və rejissor Jeffrey Verbeek 2000-ci illərdə ölkəmizə gəlir və burada bir neçə məcburi köçkün düşərgəsində olan uşaqların ifasını qeydə alır. Və 2008-ci ildə yenidən ölkəmizə qayıdır və o muğam ifaçılarını tapmaq istəyir illər sonra. Çünki o səslər onu valeh eləyir və yeni bir səsi kimi bəli, bəli, muğamın səsi həqiqətən filmdə bir neçə də yerdə də bir neçə muğamı səslənir. Və mədəniyyət vasitəsilə Xocalını təbliğ edən bir filmdir. Qarabağ Dəyərli rejissorumuzdan Sevinç xanımdan xahiş edirəm ki, bəli, ikili ekran yaratsın və görüntüləri bizim üçün indi versin. Çünki monitoru bizim dəyərli izləyicilərimiz görmür, amma filmi bu cür görə bilər. Buyurun, bəli, filmin treylerini görə bilərlər və həmin o ifaçıları 2008-ci ildə Jeffrey Verbeek bir-bir tapır. Onların həyatları ilə tanış olur, məcburi köçkünlərin həyatları ilə tanış olur və onu çox təsir edir ki, bu itirilmiş səslərdir. Çünki əgər müharibə illəri olmasaydı, həmin ifaçılar tanınmış ola bilərdi və muğam ifaçılar ola bilərdi. Lakin müharibə onların həyatlarını dəyişir təəssüf ki. Çox təsirləndirici bir filmdir. Bugün 2 seans olaraq gedəcək kinoteatrlarda. Saat hansı saat etibarı ilə yayınlanacaq ki, bax, bizi izləyən izləyicilər hal-hazırda günorta saatlarında olacaq. Dəqiq saatları Park Sinemas saytında baxa bilərlər. Oradan bütün kinoteatrlara yaxınlaşıb. Yəni, bugün, sabah və birisi gün, 3 gün ərzində siz sırf bu filmləri izləyə bilərsiniz. Və bir daha nəzərə çatdırmaq istəyirik ki, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın təşəbbüsü ilə Avropa-Azərbaycan Gənclər Fondunun dəstəyi ilə əlbəttə 2008-ci ilə start verilən Xocalı Ədalət Beynəlxalq Təbliğat Kampaniyası çərçivəsində fevralın 25-dən 27-sinə qədər Qarabağ kino günlərinin keçiriləcək və eyni zamanda bizim gənclərə də tövsiyəm budur ki, məktəblərə, gənclərə, evladlarınızı, valideynləriniz mütləq kinoteatrlara göndərin ki, 3 gözəl bir film nümayiş olunacaq və bildiyim qədər 2 film xarici ingilis dilində, digər bir film isə Azərbaycan dilində olacaq. Çünki biz bütün bu olayları, belə deyək də bizim ağrılı faciəmizi, Xocalını çılpaq vəziyyətdə deyil, elə sivil qaydada bütün dünyaya çatdırmalıyıq. Bax, bunun üçün də sizə təşəkkür etmək istəyirəm. Azərbaycan Avropa Cəmiyyətinə təşəkkür etmək istəyirəm, əlbəttə ki, bu sizin tərəfinizdən gələn bu ideyanı reallaşdırdınız. Həqiqətən də maraqlıdır. Gənclər də təsir edəcək. Bəli, bəli. Sabah bizim digər bir filmimiz olacaq, Xocalı Tanıqları. Xocalı Tanıqlarını isə Türk kinematografçıları ilə birlikdə çəkilmiş bir filmdir. Orada isə 6 məhz birbaşı Xocalının şahidi olmuş insanların yaddaşında qalan xatirələrdir. O da çox maraqlı filmdir və birinci gün Sonsuz Dəhliz filmi 27 fevralda nümayiş olunacaq. Burada isə Litva və Azərbaycan kinematografçılarının birlikdə istehsalıdır və burada yenə jurnalistlər, hansılar ki 20 il öncə şahid olmuşdu bütün bu faciənin, 20 il sonra qayıdır ölkəmizə və bir-bir o faciənin nəticələri ilə tanış olmağa çalışırlar və bu da çox təsir edici filmdir və mən məsləhət görərdim ki, mütləq 3 gün ərzində yaxınlaşıb baxsınlar, tariximizə bir nəzər salaq və Xocalı faciəsini filmlərdə izləyək.